Əziz müəllimlər, mən bu qısa videoda sizə dəstəkləyici mühitin gözlənilməsi və pozulması haqqında məlumat verəcəm. Bildiyimiz kimi, kurikulumda təlimin təşkilinin dəstəkləyici mühitin yaradılması adlı bir tələbi də var. Dəstəkləyici mühitin yaradılması dedikdə, həm maddi texniki baxımdan, həm də ki, mənəvi, sosial, psixoloji baxımdan dəstəkləyici mühitin yaradılması nəzərdə tutulur. Yəni, sosial-psixoloji baxımdan dəstəkləyici mühitin gözlənilməsi odur ki, sinifdə müəllimlə şagird, şagirdlə şagird arasında ünsiyyət düzgün qurulubdur. Yəni, effektiv münasibət var. Amma bir də var ki, ünsiyyətin pozulması, gözlənilməməsi dəstəkləyici mühitin tələbinin pozulmasıdır. Digər tərəfdən, yəni maddi-texniki təminat məsələsi sinifdə lazım olan avadanlıqların olması, həmçinin sinifin səliqəli şəraiti bunlar da nəzərdə tutulur. Yəni bunların hər birinə əməl edildikdə dəstəkləyici mühitin yaradılması gözlənilmiş olur. Əks halda isə dəstəkləyici mühit tələbi pozulur.